İmam Hüseyin qılıncını götürdü haqq uğrunda. Özünü Kərbəlaya yetirdi haqq uğrunda. 6 aylıq balasını itirdi haqq uğrunda. Haqq verən haqqdan gələn bəla nədir biz bilmərik. Yezidin ordusunun qarşısında mərd durdu. Kufə əhli imama məkri planlar qurdu. Hüseyin eşqin şəhidi, Kərbəla eşqin yurdu. Aşiqə eşqi kərbi bəla nədir biz bilmərik. Zalimin zülmünə baş əysək baş qaldırmasaq, haqsızın haqsızlığın haqqı ilə üzünə vurmasaq, bu dünya durduqca yezidlərə qarşı durmasaq, əhdə sadiq olmasaq vəfa nədir biz bilmərik. Biz yatan vicdanların qurbanı etdiyi kimləri, görmürük məzlumların haqqın yiyən zalimləri, görsək də dillənmirik öz dərdləri, öz qəmləri, qorxaq insanlar üçün əla bəhanədir biz bilmərik. Qorxaq insanlar üçün bu söz bəhanədir biz bilmərik.